uzundur. Çok uzundur. Bugüne 3.5 milyon taparlısı var. Bu fəqət Bakıda O da qeyri-rəsmi, rəsmi 3.5 milyona yaxın. 5 milyon. Azərbaycan özü nə qədər cəmiyyəti? 10 milyondan çox. 10 milyon. Yarısı buradadır da. Paytaxtdır. Həmin Bax, bir nəfərində, bir ailəndə köçüb getdiyi ev. Bir neçə aydır gedib, həyət bacıya bax, üskünə qalıb. Ev dağılıb gedir. Evlər çoxdur. İndi duman olduğundan görsənmir, yağış yağır kəndə. Amma Bakı həmçə köçməyindən səbəbi odur ki, burada iş yoxdur, qaz yox, işıq yox. Demək ki, işığımız nol vəziyyətindədir. Qazımız yox, yolumuz yox, su çətindir. Suyu dağlardan gətiririk. Həmin köçüb ona bir neçə ailədə, bir ay 2 ərzində, harca 6-7 ailədə köçəcək bu kənddən. Mən saymışam, 49 ailə köçüb ki, 5-6 il ərzində 49 ailə köçüb, harca 6-7 ailədə yenə köçəcək. Bir ay ərzində, ay yarım ərzində köçəcək.